Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Vaşinqtonda keçirilən görüşündə Qazaxın 7 kəndi və Naxçıvanın işğal altında olan Kərki kəndi ilə bağlı müzakirələrin aparıldığı iddia olunur. Modern Nas xəbər verir ki, bu barədə Ermənistanın Raparak nəşri məlumat yayıb. Nəşrin diplomatik mənbələrdən əldə etdiyi məlumata görə, Xarici İşlər Nazirlərinin başçıları görüşlər zamanı anklavlar mövzusuna da toxunublar. Lakin danışıqların detalları rəsmi şəkildə açıqlanmadığından, söhbətin hansı istiqamətdə getdiyi, işğal altında qalan kəndlərin azad olması ilə bağlı danışıqlarda irəliləyiş olub-olmadığı məlum deyil. Bundan əlavə, Vaşinqton görüşünün bu gün yekunlaşacağı ehtimal olunur. Qeyd edək ki, mayın 1-də Vaşinqtonda ABŞ dövlət katibinin vasitəsiliyi ilə Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri arasında danışıqlar başlayıb. Blinken əvvəlcə Ararat Mirzoyan, sonra Ceyhun Bayramovla görüşüb. Ardınca üçtərəfli görüş keçirilib. Görüşlər zamanı regionda təhlükəsizlik vəziyyəti Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılması prosesi ilə bağlı məsələlər müzakirə olunub. Xatırladaq ki, Qazax rayonunun işğal altında qalan kəndləri bunlardır. Bağanis Ayrım, Xeyrimli, Aşağı Əskipara, Sofulu, Qızıl Hacılı, Yuxarı Əskipara, Barxudarlı. Sepah yenə Azərbaycana ilişib. Konkretas xəbər verir ki, İran İslam İnqilabı Keşikçiləri Korpusu Qüds qüvvələrinin komandanı Sərdar Qani Qum tələbələri ilə görüşdə Azərbaycan Respublikasında vəziyyətin nəzarət altında olduğunu bildirib. O, Azərbaycan-İran münasibətləri ilə bağlı heç bir narahatlığın olmadığını deyib. Azərbaycan üçün narahat olmayın, vəziyyət müşahidə altındadır, xüsusi bir şey olmayacaq, deyə Sepah komandiri sərsəmləyib. Nemtsovun gəlişindən öncə Bakının Laçın postu ilə bağlı mühüm qərarı. Baş nazir Əli Əsədovun qərarı ilə dövlət sərhədindən buraxılış məntəqələrinin sayı və yerləşdiyi ərazilərin siyahısına dəyişiklik edilib. Publikas xəbər verir ki, qərarla Laçın dövlət sərhədindəki buraxılış məntəqəsi Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında siyahıya daxil edilib. Bu qərarın məhz indi verilməsi təsadüfi deyil. Rusiya sülh məramlarının yeni komandanı Aleksandr Lentsovun bu gün Bakıya gələcəyi gözlənilir. Lentsovun məqsədi ya Laçın postunun ləğv edilməsi, yaxud Rus hərbçilərinin də Azərbaycan sərhədçiləri ilə birlikdə posta dayanmasıdır. Azərbaycan bunu qəbul etmir. Lentsovun gəlişindən öncə baş nazirin verdiyi qərar da o deməkdir ki, rəsmi Bakı Laçın postu mərhələsini ümumiyyətlə müzakirədən çıxarır. ABŞ Dövlət Departamenti Türkiyənin hava məkanını Ermənistana bağlamasından narazılığını bildirib. Telegraf.com xəbər verir ki, bəyanatda iki ölkə arasında münasibətlərin normallaşma prosesinin davam edəcəyinə ümid də dilə gətirilib. ABŞ, Ermənistan-Türkiyə münasibətlərinin normallaşdırılmasını qətiyyətlə dəstəkləyir və bu, bütün region üçün yaxşı olardı. Türkiyənin Ermənistan hava yollarına öz ərazisindən uçuşlara icazə verməməsi ilə bağlı açıqlaması bizi məyus edir. Ölkələr arasında hava məkanının bərpasına dair keçmişdə əldə edilmiş razılaşmalar ehtimadın möhkəmləndirilməsi üçün mühüm vasitəyə çevrilib. Biz qəlbən ümid edirik ki, Türkiyə və Ermənistan iqtisadi əlaqələri bərpa etməyə və nəqliyyat əlaqələrini açmağa davam edə biləcəklər. Departamentin bəyanatında deyilir, Türkiyə hökuməti İrəvanda erməni terrorçularının Nemezis əməliyyatına abidə ucaldılmasına cavab olaraq Ermənistan aviya şirkətləri üçün öz hava məkanını bağlayıb. Nemesis əməliyyatı Daşnakstyun terror təşkilatının ötən əsrin əvvəllərində Azərbaycan və Osmanlıya qarşı keçirdiyi terror aksiyasıdır. O dönəmdə erməni terrorçular tərəfindən qətlə yetirilən şəxslərin arasında həm Osmanlı İmperiyasının, həm də Azərbaycan Xalq Cümhuriyyətinin keçmiş rəhbərləri də olub. Paşinyan sülh sənədini imzalamayacaq, erməni politoloq. Ermənistanda hesab edirlər ki, baş nazir Nikol Paşinyan hər hansı sənədi imzalamamaq üçün əlindən gələni edəcək. Global Infos xəbər verir ki, bununla bağlı erməni politoloq Süren Sürenyats məlumat yayıb. O hazır ki, erməni reytinginin tarixi minimuma düşdüyünü deyib. Paşinyan istənilən sənədi imzalamamaq üçün hər şeyi edəcək. Çünki o da bilir ki, danışıqların Moskva, Vaşinqton və ya Brüsseldə aparılmasından aslı olmayaraq, istənilən sənəd Ermənistanın maraqlarına uyğun ola bilməz. Paşinyan anlayır ki, Ermənistan-Azərbaycan arasında istənilən sənədi imzaladıqdan sonra daxili siyasi problemlərlə üzləşəcək. Hətta ölkədə hakimiyyət dəyişikliyinə səbəb olacaq çaxnaşma yaşana bilər.
Başa düşmək lazımdır ki, Paşinyanın resursları hədsiz deyil. Sonda o, geosiyasi mərkəzlər arasında seçim etmək məcburiyyətində qalacaq. Erməni hakimiyyəti özünü çıxılmaz vəziyyətə salıb, o bildirib. Qarabağ kimi köhnə və həssas münaqişələrin həlli problemlər olmadan mümkün deyil. Axaras xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin deyib. Prezident Vladimir Putinin səyi nəticəsində qaynar münaqişə vaxtında söndürüldü. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci tarixli bəyanatında atəşkəsdən və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması istiqamətində hərəkətin başlanmasından və sülhməramlı kontingentin yerləşdirilməsindən bəhs edilir. Dialoq yolu ilə proses nizamlanmanın 4 əsas istiqaməti üzrə gedir. Regionda kommunikasiyaların açılması, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin bağlanması, sərhədlərin delimitasiyası və ictimai əlaqələrin qurulması. Bütün bu sahələrdə Rusiya bütün illər ərzində konkret əməli səylər göstərməyə çalışıb və onların hər birində ciddi potensial və gələcək irəliləyiş üçün əsaslar toplanıb. Nizamlanmanın əsas elementləri, yəni atəşkəs və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması istiqamətində atılan addımların formalaşdırılması Rusiya və onun prezidentinin vasitəçilik missiyası sayəsində formalaşdırılıb və həyata keçirilməyə başlanıb. Bu özlüyündə artıq böyük nailiyyətdir, Galuzin bildirib. Rusiyanın Wagner qrupu Donetsk vilayətinin Baxmut şəhəri yaxınlığında Ukrayna ordusunun cəhənnəm hücumuna hazırlaşır. Telegraf.com xəbər verir ki, bu barədə Vitek Okbu Telegram kanalı məlumat yayıb. Məlumatda deyilir ki, əks hücum ərəfəsində Wagner muzlu məhbusları və könüllüləri irəli atmağa başlayıb. Baxmutda peşkar hərbçilər tükənir. Məhbuslardan əlavə orada kifayət qədər könüllülər də var. Qüvvələr sürətlə formalaşdırılır və hücumlara atılır. Prigojin qüvvələrdə mümkün qədər səmərəli istifadə etmək göstərişi verib. Məlumatda deyilir. Kanal bildirir ki, Wagner günə 100-ə yaxın itki verir. Mənbə lideri Yevgeni Prigojin Wagner tam yox olana dək onu Ukraynada döyüşdürmək niyyətində olduğunu iddia edir. Məlumata görə ağır itki verən Rusiyanın nizami qüvvələri də Baxmut və Soledar yaxınlığında maksimum təhlükəsizlik rejiminə keçiblər. Bütün əlamətlər göstərir ki, Ukrayna silahlı qüvvələrinin əks hücumu bölgəni cəhənnəmə çevirə bilər. Rus qoşunlarının idarəçiliyində xaos hökm sürür. Təchizatın təşkili və canlı qüvvənin durumu fəlakətlidir. Motivasiya aşağı, keyfiyyət isə dramatikdir. Respektiv isə yoxdur. İtkilər və nəticələr çox ciddi ola bilər. Bunu hətta müharibə zamanı verilən bütün itkilərlə müqayisə etmək olmaz, məlumatda vurgulanır.